Ay, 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 bas nədir? Aha, ay Allah, ay Allah, Allah sənə şükür. Gəl, nətər yiyəcəkdir, ona maraqlıdır. Vüsal Mahmudovdan sonra növbəti həkimin araşdırmasına çıxdım. Və Fuad həkimin üzərində dayandım. Fuad həkim Ege Universitetinin uşaq cərrahiyyəsi və urologiyası ixtisası üzrə uzmanlıq qazanıb tibb elmləri namizədidir. Birbaşa yollandım mərkəzi klinik xəstəxanaya. Hoş gördük. Yaxşı. Necəsiz? Yaxşı. Gedə bilərik. Xoş üzlə qarşılayır. Deyir, unikal əməliyyat etmişəm. Yeni doğulmuş körpədə qida borusu bərpası əməliyyatı. Uşaqlar ən zəif yerimdir. İlk addımlarında artıq həyatla mübarizəyə atılan bu körpələri gördükcə ürəyim parçalanır. Amma bir tərəfdən də sevinirəm, çünki onların yerdə Fuad Hüseynov kimi xilaskar əmələri var. Beləliklə, doktorum həvəslə icra etdiyi əməliyyat barədə məlumat verir və bizim balaca balamız ilk dəfə olaraq oral qidalanma edir. Nə maraqlı uşaqlar var burada, nə qəribədir. Deməli, bu uşağımızın... Bu 2 kilo 250 qram doğulmuşdur başqa bir tiplər tezində. Bizə diaqnozu artıq bəlli idi ki, yəni korusunandan gəlmə atriziyası deyir, yəni tamlığı yoxdur. Biraz mühkəm bitir. Və kloaka anomalisi var. Yəni kloaka aşağıda düz barsağın sili çıxan yolların hamısı problemli vəziyyətdədir. Bu uşaq? Bəli. İlkin olaraq biz buna yemək borusunu əməliyyatını elədik ki, normal qidalanma bilsin. Əməliyyatdan 7-8 gün keçibdir və fasad serengin çəkdik. Yemək borusunun tamlığına bir problem yoxdur, qaçağımız yoxdur. Onun üçün bu gün bəsləməyə başlayacaq, yəni dizilməyə başlayacaq. Orada görürüz ki, kolostoması da var. Kolostoma nədir? Böyründə nəsə bir şey var? Bir qısmının qanın öndüvarına çatmışıq. Hələ ki, müvəqqəti bayraq oradan çıxacaqdır. 3-4 ayındıqdan sonra aşağıdakı əməliyyatına gələcək. Deməli, birinci qida borusu qoyulub bu uşağa. Qida borusunu bərpa etmişik. Bərpa eləmişsiniz. İndi yedizdirəcəyik. Birinci dəfədir ağızdan yemək yemiş olacaqdır. Ay Allah, Allah sənə şükür. Gəl, onu çəkək. Hə, yedizdirirsiniz. Yedizdirirsiniz. Ay, nə qəşək. Türek nətər yiyəcəkdir, ona maraqlıdır. İlk dəfədir ki, qida borusunu əməliyyat eləyəndən sonra ağızdan yemək yiyəcək bu uşaq. Yəni, ay Allah. Ay, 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 bas nədir? Aha, ay Allah. Hələ onu bilmir də, hə, başa düşmür. Amma həyatında ilk dəfədir ki, ağzından yemək yer bu uşaq. Olsunuz, çox müqəddəs iş. Fuad, halaldır da sənə. Sevincim, kədərim, hamısı bir-birinə qarışmışdı buranı tərk eləyəndə. Təbii ki, körpələrə görə üzüldüm, amma Fuadın varlığına görə sevindim. Ümid eləyirəm ki, bu vloqumuz sizin üçün yararlı oldu. Əgər belədirsə, yadda saxlayın. Təşəkkür eləyirəm. Allah bütün balaları qorusun. Nə qədər